keçmişdə şəbək çıxardarlar. Bu şəbəkdə bəzi rolları götürməzdi heç kəs boynuna. Bu Yezid, Şümür rollarında heç kəs çıxış eləməzdi ki, sonra adı qalırdı Yezid filan kəs, Şümür filan kəs. Gedirdilər, bu rollarda oynamaq üçün qonşu kəndlərdən tanınmayan bir adam götürüb gəlirdilər, pulla bunları Yezid rolunda, Şümür rolunda çıxış edirdilər. Bir gün gene bir nəfəri tuturlar, getirib gəlirlər ki, 50 manat pul verir sənə, gəl bir saat Yezid olacaqsan. O da deyir, ay yox, gəlir, Yezidə bir-iki dənə çəkmək lazımdır, razqar vaxtı ki, bu cəmaatın ürəyindən ədəsi çıxsın bunu. Bunu o qədər döyürlər ki, o Yezidin nəvresini çıxırlar. Görür ki, ya iş şulundur, öləcək, deyirək ki, bir daha əl saxlayın, gənə vurarsın. Bir vaqiyən sizə gələn il Yezid şəbiyyi lazım olmuyor. Gələn üz yeri qoyun gibi, gələn Əziz Dıqam, sən gələn il Yezid şəbiyyi lazım olmuyor. Çok sağ olun, ben minnettarım, sağ olun. Rəhmətli Zülfi Adgözəlov, onun da tərçalanı Paşadayı var idi, çox baməzə bir kişiydi. Bu da biraz tarih kökləməyə çox belə həvəsli adam idi. Bir də görərdim ki, bir oxumamışdan qabaq yarım saat tarih kökləyərdi. Abbas dayı bunun əlindən hissənər, deyərdi ki, ay Paşa dayım, bunu köklə evdə gəldi. Gəlirsən burada yarım saat uçursun, kökləyirsən. Bu hər şey üçün o bilirdi ki, düzəldi. Bizim mərhum artistimiz Sidqi Ruhullah, Allah ona rəhmət edin. Bir gün bu şəhərçi tramvay idi, o vaxtlar maşın, avtobus o qədər yox idi. Bu tramvayda otururmuş, cavan qızlar gələndə yerini göstərilmiş onlara. Qızlar bir gün buna deyirlər ki, ay əmi, biz sənə yer göstərməkdənsə, sən bizə yer göstərirsən, sən yaşlı kişisən, biz cavan qızlarıq, biz ayaq üstə diyana bilərik, sən diyana bilməsən. Deyir, yox, mən sizə hörmət eləmirəm. Siz mənim anamın materialından olduğu üçün sizə hörmət eləmirəm. Kevserin suyun verem, Şahım Ali'dir şahsı var, yar. Hem sehidir, hem sefadır, kainatın eynidir. Kimse ne bilir anın sırrın, bilir Perverdigar. Dediler, yar kim bu cahanın nuru kimdir, kim ola? Mir Hasan'dır, Şah Hüseyin'dir, oldu onlar yadigar. Daş yarıldı, çıktı düldül, ya her yügan ile Hakka gel ey münafid, gel olma Ali'den kenar. Harda varsan ey hatayim, harda varsan ey hatayim, sen bu lafzi söyle gel. La feta illa alim, la seyfe illa zülfügar. Canım sana feda Ali ya Allah görünüyor.